Daha salam, kanalıma hoş geldiniz. Bugün sonunda sizinle Instagram'da Meryem'e bağlandığınız sorulara cevaplandıracağım. Üstünden biraz uzun müddet geçti bilirim. Sadece arada biraz işlerim oldu, sağlamlıkla bağlı problemlerim oldu. Ona göre video böyle uzandı. Sual vermeyinizi istediğimde bana çok hoş sözleriniz yazdınız. Çok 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 sağ olun. Onunla birlikte sorularınızı da verdiniz. Ben de içinden bir neçesini seçtim. Bugün sizinle birlikte onlara cevaplandıracağım. Gelen anda hazırsınızsa başlayalım. Çayınızı götürün, kofenizi götürün. Çok meraklı bence bir sohbet videosu olacak. Başlayalım ilk sualdan. En büyük məqsədiniz nədir? En büyük məqsədim nədir? Birisi belə ümumi suallar mənə biraz qəribə gəlir. Necə qəribə gəlir? Məncə bu biraz insanın yaşına görə, yaşadıkları hadisələrə görə dəyişən bir şeydir. Məsələn, belə deyim, məktəbdə oxuyan bir uşağın əslində ən böyük məqsədi yəqin ki, universitetə qəbul olub istədiyi yerə getmək ola bilər. Universitetə qəbul olmuş oxuyan birinin universiteti bitirmək, istədiyi karyeranı qurmaq ola bilər. Yəni, ona görə biraz hər şey dəyişir. Ya da nə bilim, bəlkə də birinin bir məqsədi yaxşı bir ailə həyatı qurmaq ola bilər. Mənim məqsədimə gəldikdə isə, mən əsasən, belə deyim, necə olur olsun, özümü tam sərbəst şəkildə, ayaqda, öz ayaqlarımın üstündə, öz bacarığımla, özümü idarə edə biləcək, tamamilə özümdən asılı ola biləcək bir vəziyyətə gəlməyim ən böyük məqsəd. Yəni, nə olduğumu bilim, nə olacağımı bilim. Yəni, bu mənim üçün ən böyük məqsədlərdən bilim. Deyəcək öbürsü suala, daha çox belə təhsillə bağlı suallar gəlib, ixtisasımla bağlı suallar gəlib. Məsələn, onlardan biri, öz ixtisasınız, işiniz nədir, hansı universiteti bitirmişsiniz? Mən Xəzər Universitetinin Humanitar və Sosial Elmlər Fakültəsini bitirmişim. İxtisasım tərcüməçilik. Belə, amma ki, hal-hazırda təhsil sahəsində işləyirəm. Tərcüməçilik etmirəm. Həyatıma nə qatdığı ilə bağlı. Ümumiyyətlə, universitetə təkcə akademik, yəni bir təhsil ocağı kimi yox, həyatdan da öyrənə biləcəyimiz, yəni ümumilikdə insanı böyüdən bir yer kimi baxıram, bir ünsür kimi baxıram, bir məkan kimi baxıram əslində. Ona görə yəni təhsildən əlavə, məsələn, mənim ixtisasımın tərcümə olub. Yəni bu tərcüməçiliklə bağlı öyrəndiyimiz akademik skillərdən başqa, belə deyim, şəxsi həyatımla bağlı mı deyim, belə ümumilikdə təcrübələr qatıb. Çünki insan yəni məktəbdən çıxır, özünü universitetə gəlir. Yəni, məktəb həyatı tamam başqa bir şeydir. Hər şey çox belə çəhrayı gözlüklərin arxasından da. Amma universitet həyatında artıq insan biraz daha yəni, çətinlikləri görür, daha çox üzləşir bunlardan. İş həyatında daha da dahaların görür. Yəni, məsələn, mən hal-hazırda işləyirəm. Yəni, işdə gördüklərimi yenə ki, mən heç bir yerdə görməmişəm. Bu, yəni, məsələ sırf iş barəsində getmir, yəni işin özündən getmir ya da təhsilin özündən getmir. Ümumilikdə, həyat olaraq belə deyim, ünsiyyətdə, belə-belə. Ona görə insan hər dəfə, hər yerdə, məktəb olsun, universitet olsun, iş yeri olsun, nə bilim, getdiyi dost ətrafı olsun, hər yerdə insan özünə qatacağı bir şey olur. Yəni, ona görə, məsələn, nə isə edirsinizsə, bunu mən niyə edirəm deməyin. Çünki haradan da olsa ona biraz baxış açısını türklər demişkən dəyişdirmək lazımdır ki, yəni siz buna siz oradan bəlkə də sizə aid olmayan bir sferadır, amma siz oradan özünüzə aid olan bir şey götürə bilərsiniz. Yəni demək istədiyim odur ki, universitetdə də istəyir Xəzər olsun, istəyir başqa yer olsun, insan özün üçün haradansa nəsə kiçik də olsa bir şey götürür. Bu 4 il olan bir universitet olanda isə kiçik-kiçik şeylər öyrənib, bu daha böyük bir təcrübəyə, nəticə, təcrübə yaradır. Sizin aldığın ixtisası sevərək oxumusun, ixtisası üzrə işləmək istəyərsən mi? Mən təhsil aldığım sahəni belə deyim, təəssüf ki, universitetə qəbul olanda mən indiki qədər belə hədəfləri olan bir insan deyildim. Ki, ay, mən filan kəs olacağım, filan ixtisasa girəcəm, filan universitetə girəcəm, filan ixtisasa sahib olacağım.
O cür deyildi. Yəni girdim, balım çatdı. Hə, tərcüməçilik oxudum Xəzərdə. Oxuyandan nifrət eləməmişəm. Məsələn, bizdə yadıma gələr çox qrup yoldaşlarım var idi ki, nifrət eləyirdi. Yəni gəlmək istəmirdi. Yəni orada özünü tapmırdı. Amma məndə elə deyildi. Məsələn, mən hər zaman dərslərimi sevərək oxumuşam. Həm hər zaman hazır olmuşam. Yəni mənə maraqsız gəlmirdi, nə yalan deyim. Amma ki, hal-hazırda dediyim kimi mən təhsil sahəsində işləyirəm. Tərcüməçiliyə keçmək istəyərəmmi? Ola bilər. Yəni heç vaxt heç vaxt demirəm mən. Bəlkə də hə ola bilər, niyə olmasın? Amma ki, indi daha çox, yəni məni tanıyanlar bilir. Siz də azdan çoxdan tanıyırsınız ki, daha çox biraz modaya, incəsənətə yönləndirmişəm özümü. Daha çox o sfera mənə maraqlı gəlir. Bilmirəm, bir neçə düşüncələrim var, məqsədlərim var. Bilmirəm, həyat mənə nə gətirəcək. Amma ki, bilmirəm, yaşayaq görək. Amma yəni, bu sualda belə cavablandırmış oldum. Belə. Son 5 ildə həyatınızda nələr dəyişib? Son 5 ildə həyatımda nələr dəyişməyib? Sualı versin, daha yaxşı olar. Artıq 2 il olacaq, haradasa universiteti bitirmişəm mən. 1 il yarım, oradan da bir 3 il gəlsə üstünə, haradasa universitetin 1-ci-2-ci kursunun. Yəni, uşaq idim onda, özümü, yəni, bilmirəm, bu, yəni, məndə mi belədir, yoxsa hər kəs də mi belədir? İnsan, yəni, 5 il öncəsindən baxanda, yəni, nə bilim, indiki mən, o mən deyiləm, məncə. Bilmirəm, bəlkə də bundan 5 il sonra, 28 yaşımda indiki vaxtlarım mənə belə gülməyə gələcək, amma o vaxt ki, halım tamamilə uşaq kimi, yəni məqsədsiz, hər şeyi kör təbii şəkildə eləyən, indi də yəni, məsələn, ona uşaq kimi deyirəm, amma indi də məsələn, mənim ətrafımdakilər mənə bir də ciddi biri kimi baxmalı. Yenə də zarafatçılam, deyənəm, gülənəm, danışanam, hətta bəzi mühitdə daha çox bu xüsusiyyətimə görə qabağa. Xarakterim eyni qalıb. Amma belə deyim ki, düşüncələrim, məqsədlərim, hədəflərim, dünya görüşüm tamamilə dəyişib. Özünüzə ən çox yaraşdırdığınız outfit stilləri hansılardır? Buna Aytəc sual verib. Çox sağ olsun. Mən özümə daha çox dar bədənə oturan stilləri daha çox yaraşdırıram. Tünt rəngləri daha çox yaraşdırıram. Klassika mı, sport mu desəz, klassika deyərəm. Sport belə boş geyimlər çox da mənə uyğun deyil. Məsələn, düzdür, son zamanlar çox boş geyinirəm. İşimlə əlaqədar dar, çox da geyinə bilmirəm ancaq şəxsiyyatımda. Amma gündəlik işə getdiyimdə çox boş geyimlərdən istifadə edirəm. Amma yəni, daha çox yenə deyirəm, dar, konkret geyimləri özümə daha çox yaraşdırıram. Tünt rəngləri, tünt yaşıl, qara, tünt qəhvəyi belə stilləri özümə daha çox yaraşdırıram. Bu sual yəqin ki, olmazsa olmaz. Ən dəyəndiyiniz blogger. Bilmirəm bunu bizimkilərdən mi soruşmusunuz, yoxsa xaricilərdən mi soruşmusunuz? Əslində, Instagramıma fikir verirsiniz, follow etdiyim çoxlu xarici bloggerlar var. Bunların kimi follow edirəmsə, hamısını bəyənirəm. Hamısını. Məsələn, indi belə ağlıma We Wear What o gəlir. Çox, yəni, möhtəşəm. Sonra Negin gəlir ağlıma. Sonra Türklərdən Duyğu gəlir. Belə Polina var. Polina xoşuma gəlir. Sonra bir neçə Tatiana var, Rus bloggerlar var. Onların əkkauntlarını, Instagram profillərini, bir neçə şəkillərini buralara bir yerə əlavə edərək baxarsınız. Akü qaldı bizimkilərə işini həvəslə görəm, layiqincə görəm, hamısını bəyənirəm. Ən çox nədən ilhamlanırsınız ya da kimdən? Məşhurlardan ilhamlanıram, bu ayrı bir mövzu. Hə, bunu boynuma alıram, məşhurlardan ilhamlanıram. Sevdiyim, bəyəndiyim məşhurlardan, selebritlər olsun, bloggerlər olsun. Hamısından ilhamlanıram, amma copy-paste etməyə çalışmıram. Məsələn, bu yaxınlarda hətta belə bir şey olmuşdu. Mən Pinterest əkkauntumu 2-3 həftə bundan öncə açmışam. İndiyə kimi heç vaxt Pinterestim olmayıb. Hətta iş yoldaşım mənə dedi ki,
necə sən, yəni bloqerlıq, influencerlıq edirsən ki, sənin Pinterest accountun yoxdur? Yoxdur, çünki mən heç vaxt oradakı belə deyək, şəkillərdən, mövzulardan ilham almaq istəməmişəm. Özüm bir şey eləmək istəmişəm. Öz zövqümə görə bir şey eləmək istəmişəm. Son zamanlarda niyə açdığımı soruşsanız, məktəblə, yəni işlə əlaqədar uşaqlara, yəni belə deyək, siniflə bağlı, daha çox yəni təhsillə bağlı, uşaq təhsili ilə bağlı bir neçə ideyalara baxmaq üçün yəni açmışam. Ona görə lazım idi mənə. Yoxsa yenə də hələ də yəni girmirəm, yəni istifadə etmirəm Pinterest, bəlkə də nə bilim. Həftədə bir dəfə istifadə edərəm ya yox. Moda bölümünə ümumiyyətlə keçmirəm. Qeyri-adi ayaqqabı eşqi hardandı? Bilmirəm, bu insanların niyə gözünə girir sizin? Bilmirəm, hamı da mı belədir? Əslində, o qədər də belə qəribə ayaqqabılar geyindiyimi düşünmürəm. Son zamanlar, hətta bu suallar gələndə, girdim, yəni profilmə baxdım, Instagramdakı postlarıma. Son zamanlar geyindiyim ayaqqabılar, o iki bantlı ayaqqabı, o istili uzun çəkmələr var, onları nəzərdə tutursunuzsa, onlar biraz fərqli stildir, amma onlar da bilirsiniz ki, bu sezonun trendidir, kovboy stilləri. Daha sonra geyindiyim fərqli bir şey, klasik ayaqqabı var. Məsələn, bir klasik ayaqqabım var, yaşıl, burnu uzun belə, kabloku da çox hündür deyil, kiçikdir. Tamamilə yəni klasika iş qadınlarının geyinəcəyi bir üslubdadır. Onun şəklini buralara bir yerə qoyaram, baxarsın, məsələn, onu mənə yazdılar ki, niyə belə pis ayaqqabı zövqünüz var? Halbuki, nə bilim, yəni onu bilmirəm, mən çox bəyənirəm almışam, hələ də bəyənirəm. Çünki, bilmirəm, yəni klasikadır da bu. Yəni, mən də məsələn, artıq o tipik lak stilettoları bəyənmirəm. Artıq onlar mənim üçün trend sayılmır. Lak beige rəngdə ya da qara rəngdə lak tipik burnu uzun stilettoları bəyənmirəm. Hələ o platforma ayaqqabılardan ümumiyyətlə danışmıram. Bilmirəm, yəni mənim də zövqüm belədir, amma həqiqətən yəni çox da belə qeyri-adi ayaqqabılar geyindiyimi düşünmürəm. Geyim seçimində universal məsləhətin nə olardı? Geyim seçimində universal məsləhətim. İki məsləhət verə bilərəm sizə. Məncə bu ikisi də sizin işinizə yarayar. İlk olaraq bədəninizə uyğun geyinmək. Bunu hamı deyir. Amma bunu deyəndə demək istədiyim o deyil ki, yəni artıq çəkiniz varsa ya da artıq çəkinizin olduğunu düşünürsünüzsə qısa geyinməyin. Demək istədiyim bu deyil. Geyinə bilərsiniz. Amma yəni bilirsiniz, qısa, məsələn, yubqa ya da donunsun. Bunun formasından da çox şey asılıdır. Qısalığının nə qədər qısa olmasından da çox şey asılıdır. Onunla geyinəcəyiniz corabdan da çox şey asılıdır. Ayaqqabıdan da çox şey asılıdır. Məsələn, qısa, dar bir ətək ya da don geyinirsinizsə, onun üstünə uzun topuğa qədər olan bir kardigan geyinin. O heç vaxt, yəni siz pis görünməyəcəksiniz. Belə bir şeylər var. Ya da yaxası açıq geyinirsinizsə, çalışın daha çox boş şalvarlar geyinin, klasik şalvarlar. İkinci məsləhətim nə ola bilərsizsə, basic parçaları alın. Yəni, çalışın qardrobunuzu rəngli, üstü naxışlı, belə geyinlərlə doldurmayın. Məsələn, sport geyinən birisinizsə, mavi cins, qara cins, ağ cins alın. Və klasik geyinən birisinizsə, qara klasik şalvar, ağ klasik şalvar, göy klasik şalvar alın. Eyni rənglərdə pencək, t-shirt, belə şeylər. Bilirsiniz, onları fərqli-fərqli geyinəndə eyni şey geyinmiş kimi heç vaxt görünməyəcək. Naxışlı ya da bəzəkli geyinləri eyni geyinəndə o artıq diqqətə çarpacaq və fərqli-fərqli geyinlər yaratmış olmayacaqsınız. Ona görə çalışdığınız qədər, bacardığınız qədər qardirobunuzu basic əşyalarla doldurun. Deyə bilərəm sizə. Ayaqqabda da bu eyni şeydir. Yenə də bir ayaqqabı, məsələn, gümüşü ya da qızılı ayaqqabı, qara ayaqqabı. Hər zaman işinizə yarayacaq. Mən moda olan şeyi alırsınız mı ya da alınmalıdır mı? Alınmalı deyil. Mən də almıram. Bilirsiniz, biraz o qəribə bir şeydir. Həddindən artıq çox trend olan şeyləri mən almıram. Məsələn, hamının ucudan tutma geyindiyi geyimləri almamağa çalışıram. Çox bəyənsəm də alıb hamı artıq geyinməməyə başlayanda geyinməyə başlayıram.
Bilmirəm, hamının birdən-birə eyni şeylər geyinməyi mənə biraz qəribə gəlir. Əslində başa düşürəm, trenddir bu. Yəni yayılır, hamı bəyənir, geyinir, amma biraz daha bunu tənzimləmək lazımdır deyə düşünürəm. Hər moda şeyi almaq lazım deyil bir tərəfdən də nəyə görə? Çünki elə trendlər var ki, cəmi, yəni bir ay içində gəlir və yox olur. Yəni onu bir də 20 il sonra bəlkə də həyatımıza geri dönmək şansı var. Yəni həmin parçaya da kifayət qədər pul ödəyirsiniz, o pulunuz da batmış olur. Amma məsələn belə bir şey var ki, elə parçalar da var ki, onları alıb saxlamaq daha məntiqli gəlir. Məsələn, mənim nənəmdən qalma çantam var. İşte pul, qızılı. Məsələn, o nənəm cavan olanda eyni iki il bundan öncə, bəlkə də bir 40 il öncə trend olub, moda olub. Ondan sonra məsələn, mən uşaq olanda, mamam uşaq olanda çox, yəni zövqsüz bir şey kimi baxılırdı elə geyinlərə. Onun da şəklərini buralara bir yerə qoyaraq. O məsələn, indi çox trenddir. Məsələn, mən o çantanı yəni ürəyim gedə-gedə götürürəm. Yəni çox xoşuma gəlir. Bir toy, bir parti olsun da onu götürüm, geyinmə uyğun gəlsin, götürüm deyə həvəslənirəm. Və elə bir şeylərin daha çox qiyməti olur mənim üçün, yəni belə deyim, mənə görə onlar daha qiymətli sayılır. Çünki həm illərin geyimidir, həm də ki onun yəni paltara biraz məna qatır, geyinməmi, aksesuarıma deyim də hər nədirsə ona biraz məna qatır. Mənə elə gəlir. Make-upda olmazsa olmazınız. Make-upda olmazsa olmazım. Deməli belə, əgər rəngsiz bir şeylərdən danışırıqsa qaş gelin. Məsələn, qaş gelini mən make-updan saymıram. Çünki mən işə çox zaman make-upsız gedirəm. Amma make-upsız gedəndə hər zaman qaşımı şəffaf qaşlıqla darayıram. Daramasam çünki çox pis görünürəm. Ya məsələn, mənə görə o artıq makyaj sayılmır. Həm rəngi yoxdur, həm yəni heç nə, sadəcə sabitləşdirir qaşı, qalır yerində. Amma yəni tam belə make-up kimi make-updan söhbət gedirsə, mənim üçün make-upda olmazsa olmaz maskara. Makyaj cansız görünür. Yəni nə bilim, bir yeməyin ki duzu olmayacaq, o cür bir şey kimi gəlir make-upa, əksik göstərir. Ona görə mənim üçün olmazsa olmaz hal-hazırda maskaradır. Belə, suallar bitdi. Çox sağ olun suallar verdiyiniz üçün, çox sağ olun diqqətiniz üçün. Mənim suallar xoşuma gəldi düzünü desəm, həm maraqlı oldu, həm məncə biraz öyrədici oldu. Belə, ümid edirəm ki, video xoşunuza gəldi. Əgər xoşunuza gəldisə, zəhmət olmasa like etməyi unutmayın. Kanalıma abunə olmağı nə olar unutmayın, zəhmət olmasa abunə olun. Növbəti videomda görüşənədək, bir daha çox sağ olun izlədiyiniz üçün. Hamınızı öpürəm.